Salam dəyərli izləyicilər. Bugün sizə mükəmməlliyyətçilikdən və bunu necə aradan qaldıra biləcəyimizdən danışacağıq. Mükəmməlliyyətçilik, yəni kənardan qulağa xoş gəlsə də, əslində heç o qədər yaxşı bir şey deyildir. Yəni mükəmməlliyyətçi insanlar necədir? Yəni bu insanlar daim qarşılarına müəyyən hədəflər, məqsədlər qoyarlar. Bu hədəfə, məqsədə çatmaq üçünsə daim addımlar atmağa çalışar və bu addımlar atarsan ki, yəni daim təşviş, həyəcan, narahatlıq içində olanlar. Həmçində düşünərlər ki, mən yetəri qədər yaxşı deyiləm, yetəri qədər bu şeyin öhdəsindən gələ bilmirəm və yaxud da ki, mən səhv etməməliyəm, xəta etməməliyəm kimi bir düşüncə şəklində olanlar. Yəni bunun səbəbləri isə daha çox ailədən gəlir. Məsələn, ailə daha çox tələbkar, tənqidçi ailədirsə, uşaqlar daim onlara özlərini təsdiq etməyə çalışarlar. Çünki təsdiq etdikləri zaman, yaxşı bir şeylər etdikləri zaman, mükəmməl iş gördükləri zaman tərif görərlər və bunu möhkəmləndirərlər. Və yaxud da ki, ailədə valideynlər, ata və yaxud ana mükəmməlliyyətçidirlər və uşaq da onu ideallaşdırar və onun kimi olmağa çalışar və nəticədə bu kimi hallar, yəni sinxron hal almağa gedir. Yəni bir hədəfə çatana kimi bu şeyi yaşayarlar. Hədəfə çatdıqdan sonra müəyyən anlıq rahatlama olar, amma sonra yenidən bir böyük bir hədəf qoyarlar və onun üçün belə mükəmməl ona çatmaq üçün çalışarlar. Və bunun yaratdığı psixoloji problemlər nələr ola bilər? Aşırı stres, yorğunluq, yemə pozuntusuna can belə gətirib çıxarda bilər, depressiv hala gətirər. Nə üçün? Çünki ərtələmə edirlər mükəmməlliyyətçi insanlar, daha mükəmməl etmək üçün daim işlərini biraz ərtələyirlər. Və yaxud da ki, təşviş həyəcan pozuntusuna, obsesiv kompulsiv pozuntu kimi psixoloji narahatlıqlara gətirib çıxara bilər. Yəni çox zaman elə mükəmməlliyyətçi insanlar birbaşa bizə müraciət etməz. Yəni bu kimi problemlərin altında bu mükəmməlliyyətçilik çıxır. Və bu mükəmməlliyyətçilik iki cür ola bilər. Yəni, özünə qarşı aşırı dərəcədə mükəmməlliyyətçi olan insanlar ki, daim özlərində xəta olmamağa, etməməyə çalışırlar. Və yaxud da ki, başqalarına qarşı mükəmməlliyyətçi insanlar ola bilər ki, yəni başqalarının heç kəsdə bir səhvin olmamasını gözləntisi içindədirlər. Ümumiyyətlə, mükəmməlliyyətçi insanlar da kökdə bir yetərsizlik hissi var və düşüncə xətası olaraq ən çox malı-məli düşüncə xətasından və yaxud da ki, ya həmişə ya da heç vaxt düşüncə xətası olur olardı ki, bir şey edəcəmsə tam edəcəm, etməyəcəmsə heç etməyəcəm. Yəni, ağ və qara düşünürlər. Yəni, arada bir boz rəngin olduğunu heç bir zaman düşünmürlər. Və bu mükəmməlliyyətçilikdən necə qurtula bilərik? Adətən burada biz təməl kök inanca tapmağa çalışırıq ki, bax, mükəmməl olmasa nələr baş verər, nə olar? Yəni, çox zaman gedir bu utanc hissinə, rəzil olaram kimi vəziyyətlərə çıxır. Yəni, buna görə də siz bu vəziyyətləri, yəni bu halın belə olub olmayacağını yoxlamaq üçün bilərək səhvlər edə bilərsiniz, yəni şuurlu şəkildə, biraz qəribə gələ bilərsə, amma bunu etməyə çalışın və həqiqətən görəcəksiniz ki, nə utanc vəziyyətinə düşmürsünüz, nə də rəzil olmursunuz. Yəni, hər kəs sizin ətrafınızda mükəmməl deyil və onların da belə vəziyyətə düşmədiyinizi özünüz görüb şahid olursunuz. Və yaxud da hədəflər qoyarkən burada özünüz onu müəyyənləşdirməyin, yəni onun necə çatacağınızı falan. Güvəndiyiniz və çox mükəmməliyyətçi olmayan güvəndiyiniz birindən bunda yardım ala bilər. Bilərsiniz ki, yəni nə qədər bu hədəflər gerçəkçidir və onlara çata bilərsiniz. Əgər yox, bununla da baş etməksə bu qədər çətin gəlirsə, bu zaman mütəxəssis yardım ala bilərsiniz.